Kerimov 3, Mehman Yunusov 4, Azer Mehmedov 7, Mahmut Kurbanov 8, Halik Merdanov 9, İsmail Mehmedov 11 numaralı oyuncu Badri Kvaratskhelia 15, Mirbadır İsayev 17, Viktor Kulikov 18 numaralı oyuncu Vidadi Rızaev Şamkir komandasının baş məşqçisi Azərbaycanın əməkdar məşqçisi Ağasəlim Mircavadovdur Bugünkü oyunu Avstriyalı hakimlər briqadası idarə edib Görüşün baş hakimi Dietmar Drabekdir Ona Berhard Zauper və Christian Hadum kömək edirlər Ehtiyat hakim Wolfgang Boendtir Görüşün hakim inspektoru Bertus Rischkon Hollandiya Maçın komissarı isə Çexiyalı nümayəndə Karyal Boknikdir Görüşün artıq 2 dəqiqəsi arxada qalıb. Hesab açılmayıb 0-0. Və qeyd edək ki, komandamız ilk görüşdə, səfərdə çox uğursuz bir nəticə ilə başa vurdu ilk görüşü. Qalibin 2 görüşün nəticəsini əsasən müəyyənləşdirildiyi yarışlarda bu cür turnirlərdə ümumiyyətlə 2 top fərqi ilə və özü də 0-2 hesab ilə məğlub olmaq Komandanı təkrar cavab görüşündə çox çətin vəzifənin həlli qarşısında qoyur. Və bugün Şəmkir doğrudan da çətin bir vəzifənin öhdəsindən gəlməlidir. Komandamızın səfərdəki çıxışı barədə ümumiyyətcə radio reportajında müəyyən təsəvvürlər yaranmışdır. Azərbaycan futbol azarkeşlərində və görüşün video yazısından fragmentlərə baxdıqdan sonra isə komandamızın Barry Town kollektivindən nəinki zəif olmadığı və ümumiyyətlə güclü bir kollektiv olduğu aşkarlandı. Komandamız səfərdə çıxış etməsinə baxmayaraq hücum futbolu nümayiş etdirmişdi. Demək olar ki, görüşün yarıdan çoxunda Şəmkir səfərdə çıxış etməsinə baxmayaraq görüşdə diktə edən tərəf olmuşdu. Lakin həmin gün komandamızın həlledici anlarda hücumçuların zərbələrinin dəqiq olmaması Və müdafiə xəttində buraxılan 2 köbut səhvdən sonra komandamız 0-2 hesablı məqlubiyyətlə vətənə dönmüşdü. Və bugün baxmayaraq ki, komanda 0-2 hesabı ilə uduzub, hər halda bu fərqi aradan qaldırmaq Şəmkirin gücü daxilindədir. Yeganə bundan ötürü əsas başlıca məqsəd komandanın, necə deyərlər, soyuqqanlı futbol nümayiş etdirməsi, İlk maçdakı məqlubiyyəti unutması və yalnız gələcəyə baxması. Əgər Şəmkir oyununu bu cür qura bilsə, soyuqqanlı davrana bilsə, ümid edirəm ki, bugün onlar Azərbaycan futbol azarkeşlərinə sevincli anlar yaşatmağı bacaracaqlar. Görüşün 5-ci dəqiqəsi gedir. Onu da qeyd etmək lazımdır ki, bugün Tofiq Bəhrəmovun Respublika stadionuna toplaşmış azarkeşlər komandamızı sürətli alqışlarla qarşıladılar, onları qələbəyə ruhlandırdılar və oyun öncəsi azarkeşlərin, hətta oyun öncəsi məşq zamanı futbolçulara belə ürək-dirək verməsi əlbəttə çox əhəmiyyətli stimuldur və komandanın, necə deyərlər, azarkeşlərin onlardan incimədiyi fikrini yaradır futbolçularda. Bu isə az əhəmiyyətli məsələ deyil. Və güman edirik ki, bütün bunlara rəğmən Şəmkir komandası azarkeşlərə borçlu qalmayacaq və gözəl məzmunlu oyunu ilə və onları ikinci növbəti mərhəliyə adlanacaq nəticə ilə bugünkü oyunu başa vura biləcəkdir. Vidadi Rızaev Aslan Kərimov Vidadi Rızaev ilə oynayır. Vidadi Rızaev topu yenidən Aslan Kərimova verir. Aslan Kərimov. İndi burada futbolçularımız topu bir-birlərinə dəqiq ötürürlər. Lakin son anda Aslan Kərimovun ötürməsi dəqiq olmadı. İndi qonaqların əks hücumu. Bəli, ən təhlükəli. Ən qorxulusu məhz komandamızın bugünkü Çıxışında bu cür səhvlərə yol verilməməsidir. Əlbəttə, görüşün cəmi 6 dəqiqəsi başa çatıb. Hələ qarşıda çox vaxt var və kifayət edir ki, həmin vaxt komandamız
fərqi aradan qaldırsın. Yəni bu cür təşvişlə, həyəcanla, tələskənliklə sanki hər şeyin axırıdır. Bu tip, bu cür oyun əlbəttə Şəmkirin ön xəttdəki çıxışına əməlli başlı əngəl olacaq. Badri Kvaratskhelia topu cəlbə meydançasına götürür. Bakın göstərir ki, onu davam etdirmək olar. Top. İndi burada qapçı meydançasında qarışıqlıq yaranmışdı. Hakim bildirir ki, Şəmkir futbolçusunun zərbəsindən sonra qonaqların qapçısı Timothy Clark artıq topu tutmuşdu və o topu tutandan sonra, yəni hakimin qərarından çıxan nəticə budur. O topu tutandan sonra hücumçumuz ona qarşı kobudluq etmişdi və buna görə də görüşün hakimi komandamızı cəzalandırdı. Amma İndi baş hakim köməkçisi ilə necə deyərlər, məsləhətləşdikdən, onu dinlədikdən sonra Badri Kvaratskhelia qırmızı vərəqi ilə cəzalandırılır. Görüşün 8-ci dəqiqəsində artıq komandamız meydanda 10 nəfərlə qalır və 10 nəfərlə qalmaq azmış kimi o oyunçu meydançadan çıxarıldı ki, bugün məhz ona belə deyək stavka edilirdi Badri Kvaratskhelia-ya. Bu baş vermiş hadisə əlbəttə komandamızın oyun dəsti xəttinə xeyli dərəcədə mənfi təsir göstərəcək. Ağasəlim Mirzabadovun indi hərəkətləri mənim diqqətimi çəkdi. O hətta texniki zonanı da tərk etmişdi. Oyunçularını sakitliyə çağırırdı. Görək Şəmkir komandası bu vəziyyətdən necə çıxacaq? Əlbəttə, təəssüflənməli hadisə baş verdi. Heç kəmin gözləmədiyi bir hadisə baş verdi. Necə deyərlər bizim bir el məsəlində? Qəza gələndə quymaq diş sındırar və indi Şəmkir komandasının futbolçularından biz oyun öncəsində söhbət zamanı onlar o qədər inamlı danışırdılar ki, bugünkü maç barədə. Ki biz rəqibimizdən qat-qat güclüyük və onlara qalib gələcəyik və budur, gözlənilməyən belə bir hadisə. Nəysə, indi Şəmkir komandasının hücumu sol cinahda İsmail Məmmədov topu cərmə meydançasına ötürməyə çalışır, top müdafiəçilərə dəyib geri qayıdır, lakin topa nəzarəti Şəmkir komandasıdır. Mehman Yunusov, Aslan Kərimov, Mahmud Qurbanovla oynayır. Mahmud Qurbanov topu cərmə meydançasına ötürmüşdü. Top Vidad Rzayevdədir. O bir müdafiəçidən keçir, ikincisindən keçir. Lakin topu özündən aralı buraxır və nəticədə top qonaqlara nəsib olur. Komandamızın hücumu zamanı qeyd etmək yerinə düşər ki, futbolçularımız bir nəfər kimi irəli atılırlar və Mehman Yunusov, Aslan Kərimov müdafiənin arxa xəttinə çıxış edən bu futbolçuları biz hətta mərkəz xəttinin yaxınlığında görürük. Bu isə arxa xəttdə boşluğun yaranmasına gətirib çıxara bilər və nəzərə alsaq ki, görüşün yalnız 11-ci dəqiqəsi gedir. İndidən bu cür oynamaq komandamızın hətta qol buraxması ilə də nəticələnə bilər. Top meydandan çıxır. Qonaqlar topu oyuna daxil edəcəklər. Komandaların start heyətinə baxdıqda qeyd etmək lazımdır ki, Barry Town komandası bugün meydana demək olar ki, ilk görüşdəki heyət olduğu heyətdə çıxıb. Yalnız ilk maçda start heyətində Kenny Brown meydançıya çıxmışdı. Bu futbolçu bugün yoxdur.
qalan futbolçular isə birinci maçdakı çıxış edən futbolçulardır. Şəmkir komandası isə ilk maçla müqayisədə 3 yeni futbolçu ilə meydana çıxıb. Etimad Qurbanov, İlham Yadullayev və Qaqani Məmmədov ilk maçda start heyətində Şəmkirdə çıxış etmişdi Şəmkir komandasının heyətində. Bugün bu futbolçuların əvəzinə startda Badri Kvaratskhelia, Mirbağır İsayev və Viktor Kulikov meydana daxil olmuşlar. Və biraz öncə qeyd etdiyim kimi, görüşün 8-ci dəqiqəsində Badri Kvaratskhelia qırmızı vərəqə ilə meydandan çıxarıldı və Şəmkir qalan maçın qalan hissəsini 10 nəfərlə keçirmək məcburiyyətində qalır. Buna baxmayaraq ərazi üstünlüyü Şəmkirin tərəfindədir və bu gözlənilənidir. Çünki 2-0 hesabı ilə üstün olan Barry Town komandası təbii ki müdafiədə daha çox futbolçu saxlayacaq. Və mən bir məsələni qeyd etmək istəyirəm ki, ümumiyyətlə Azərbaycan futbolu tarixən passiv müdafiə olunan komanda ilə çətin oynayır. Vidadir Zayev topu cərimə meydana gətirir. İndi Viktor Kulikov topa çata bilmədi. Biraz arxada dayanan İsmail Məmmədov da zərbə vurmaqla macal tapmadı. Burada isə qayda pozulur. Futbolçularımız cərimə zərbəsi ilə cərimə meydançasının küncündən topun ətrafında Mahmud Qurbanov var. İndi Hüseyin Məhəmmədov hətta meydançanın qonaqları ait hissəsinə də adlayaraq oyunçu yoldaşlarına nəsə dedi və yox, bu zərbə qapıcı üçün heç bir təhlükə törətmədi. Vidadir Zayevin vurduğu bu zərbədən sonra Clark asanlıqla topu tutdu. Futbolçularımız altdan top oyuna daxil edirlər. Aslan Kərimov Mehman Yunusovla oynayır. Mehman Yunusov topu ona qaytarır. Top qonaqlardadır. İndi onların cəmi bir futbolçusu ön xəttə. İki müdafiəçimizlə mübarizədən. Yox, futbolçularımız qaydanı pozmadan topa yələnirlər. Hakim oyunu davam etdirməyi bildirir. Lakin hücumçularımız qonaqların qapısına doğru irəliyə bilmədilər. Bununla belə nəhayət topa onlar yələnirlər və çox sadə bir vəziyyətdə Mirbağır İsayev topu rəqibə ötürür. Burada isə qonaqların üzvlərindən heç kim yoxdur. Mehman Yunusov topa yələnir, onu müdafiənin mərkəz hissəsinə Xaliq Mərdanova ötürdü. Onun indi İsmail Məmmədova sol cinahla ünvanladığı top müdafiəçi İsmail Məmmədovdan tez çatdı topa və bu hücumda öz inkişafını tapmadı. Futbolçularımız topa nəzarət edirlər və mən güman etmirəm ki, bütün bunlar qonaqların elə nəzərdə tutduğu taktiki gedişdir. Topla nə qədər futbolçularımız çox davranacaqsa və bu əlbəttə ki, fiziki cəhətdən komandanın yorulmasına da gətirib çıxarır. Başlıcası odur ki, həmin hücumları uğurla sonuclandırasan, qapıya zərbələr vurasan və hiss olunur ki, Badri Kvaratskhelianın qırmızı vərəqə alaraq meydandan çıxarılması futbolçularımıza psixoloji cəhətdən hər halda təsir edib. Komandamızın üzvlərinin dışında mən bunu hiss edirəm. Futbolçularımız görüşün ilk dəqiqələrində daha inamlı və daha qətiyyətli nəzərə çarpırdılar. İndi isə sanki nələrinsə artıq itirildiyi onların davranışında görsənir. Ancaq mən yenə də təkrar edirəm, futbolda 10 nəfərlə qalmaq hələ hər şeyin itirilməsi demək deyil. Hər halda mübarizəni axıra dək davam etdirmək lazımdır və çox güman ki, Şəmkir futbolçuları
özlərində güc və qüvvə tapıb, oyunda gedişatı öz xeyrinə döndərə biləcək. Görüşün isə 17-ci dəqiqəsi gedir. Qatıbladıram ki, hesab açılmayıb 0-0. Top Barry Town'un müdafiə xəttində. Gary Lloyd topu bir qədər də geri ötürdü. Müdafiəçi yoldaşına indi top sağ tərəfə ünvanlanır. Yaxşı ötürmədindir bu sağ cinahdan hücuma keçir. Uyaz futbolçuları burada isə Mehman Yunusov köbut səhvə yol verir. Lakin müdafiəçi yoldaşı onun köməyinə gəlib təhlükəni sovuşdurur. Burada isə top meydandan çıxır və komandamız sərbəst zərbə ilə top oyuna daxil edəcəklər. Aslan Kərimov, Mahmud Qurbanovla oynayır. Mahmud Qurbanov baxır futbolçularımız. Bir qədər hərəkətsiz dayanırlar. Fikir verirsinizsə, əgər topla oynayan kimdirsə o qaçır, digərləri isə manevr etmirlər. Bu isə müdafiə olunan komandanın işini xeyli asanlaşdırır. Əgər topsuz qalan futbolçular müxtəlif istiqamətlərə manevr etmirsə, onda müdafiə xəttini əlbəttə çaşdırmaqdan söhbət gedə bilməz. İndiki halda hələlik Şəmkir komandası ön xəttdə bunları etməyi bacarmır. Maçın isə 18-ci dəqiqəsi başa çatmaq üzrədir. Mahmud Qurbanov, İsmail Məmmədov indi sol cinahla sürət götürüb irəlilədi, lakin ona top götürmək qeyri-mümkün idi. İndi hücumun istiqamətini futbolçularımız dəyişirlər sağ tərəfə. Mirbağır İsayev, bəli, Mirbağır İsayev uzun müddət bu futbolçu çıxış etmirdi və bugün məşqçilər ona etimad göstərib meydana buraxıb. Ötən bu dəqiqələrdə isə hələlik biz Mirbağır İsayevin oyununda heç bir əhəmiyyət, səmərəli komandanın xeyri üçün hələlik onun bir oyununu izləyə bilməmişik. Azarkeşlər isə komandamıza olub keçənləri unutdurmağa çalışırlar. Futbolçularımız özlərində güc tapmalıdır, oynamaq lazımdır əlbəttə. Komandamız hesabda geri deyil. İndi yenidən oyundan kənar vəziyyət. Bəli, bizə yaxın, meydançanın bizə yaxın hissəsindəki bu yan xətt hakimi Şəmkir komandasının bugünkü taleyində çox əhəmiyyətli rol oynayır. Futbolçumuzun meydançadan çıxarılması da bu köməkçinin necə deyərlər sayəsində baş verdi və bundan başqa bir neçə dəfə də futbolçularımızın, komandamızın hücumu zamanı o UES komandasının xeyrinə qərarlar çıxardı. Mən demirəm ki, o fikirdə deyiləm ki, bu qərarlar qərəzlidir və yaxud səhvdir. Qətiyyən bu fikirdə deyiləm. Sadəcə olaraq artıq bu, məhz bu hakimin qərarları Şəmkirin, necə deyərlər, Şəmkir üçün tale yüklü qərarlara çevrilir. Vidad Rızayev, Mirbağır İsayevlə oynayır. Mirbağır İsayev topu oyunçu yoldaşını ötürür. Ondan qəbul etməyə çalışdı, lakin bunu bacarmadılar. Burada Aslan Kərimov təmiz oynayır. Mahmud Qurbanov, İsmail Məmmədov indi ötürmək olar topu. Sol cinahda İsmail Məmmədov topu qəbul edir. Onu bir qədər geriyə Mahmud Qurbanov ötürür. Cərmə meydançasının həndəvərindən bu hücumlar və daha bir dəfə yenə də yan xətt hakimi oyundan kənar vəziyyət olduğunu qeyd edir. Qonaqların qapçısı Timothy Clark tələsmədən topu oyuna daxil edəcək. Top Hüseyin Məhəmmədova gəlir o topu. İndi
Mehman Yunusov'a verir. Mehman Yunusov. Futbolçularımız topa meydançanın özlerine ait hissesinde nezaret edirler. Mahmut Kurbanov indi Mirbağır İsayev'e topu çok vaxtında verdi. Lakin Mirbağır İsayev o süratle hücumu devam ettirə bilmədi. Ve neticede top itirilir. Qonaqların bu qapçısı barədə onu qeyd edim ki, ümumiyyətlə ilk maçdan verilən radio reportajında da bu qapçının əməyi xüsusi qeyd edilmişdi. Bundan başqa internet, müxtəlif internet saytlarında Barrytown Şəmkir görüşü barədə gedən icmallarda da qapçının inamlı oyunu vurgulanmışdı. İndi qapçımıza qarşı çobutluq edildi. Qayda pozulur. Və qapçı haqqında bir məsələ qeyd olunur ki, bu futbolçu Barrytown Şəmkir maçına 2 gün qalmış heyətə daxil edilib. Əslində Çempionlar Liqası turnirində sifariş vərəqəsi xeyli əvvəl təqdim olunur və futbolçunun 2 gün əvvəl yox, oyuna 2 gün əvvəl yox, sifariş vərəqəsinin təqdim olunmasına 2 gün qalmış bu futbolçunu heyətə daxil edilib. İstərdim ki, bu yanlışlıq da bir aydınlıq gəlsin. Futbolçularımız topa nəzarət edirlər, lakin bu ünvanı bəlli ötürmələr Barrytown komandasının üzvləri üçün heç bir çətinlik törətmir və açıq-aşkar komandamızın üzvləri topu kimə ötürəcəklərini, nə edəcəklərini biruzə verirlər və bununla da hücumların kəsəri də azalır. Əslində, heç o kəsərdən indilikdə söhbət gedə bilməz. Bir qədər gözlənilməz gedişlər lazımdır. Təəssüf ki, komandamızın bu dəqiqə qədərki çıxışında həmin gözlənilməzlikləri biz şahidi olmuruq. İndi hücumun sağ cinahından qonaqların futbolçusu çox sürətlə qaçırdı, lakin ona ötürmə etmək mümkün olmadı və beləliklə xoşbəxtlikdən bu əks hücum baş tutmadı. Şəmkir komandası daha bir həmləsi görək. Top sol cinaha İsmail Məmmədov ötürülür. Vidad Rzayev müdafiəçi topu meydandan çıxarır. Futbolçularımız künç zərbəsi vurmaq hüququ qazanırlar. Vidad Rzayev vuracaq. İsmail Məmmədova ötürülür top. İndi cərimə meydançasına hava ilə ötürmə. Orada uca boylu UES-li futbolçular topu çətinlik çəkmədən cərimə meydançalarını uzaqlaşdırırlar. İndilikdə isə Mehman Yunusov da başda olmaqla Şəmkir komandasının bütün üzvləri meydanın UES komandasına aid hissəsində qərarlaşıblar. Mirbağır İsayev indi burada divar ötürmələr edirlər futbolçularımız bir-birlərinə. Qapçı meydançasına ötürülən top isə havada ikən qapı xəttini tərk etdiyinə görə hakim sərbəst zərbə təyin edir. UES Barrytown komandası topu oyuna daxil edəcək. Görüşün isə 25-ci dəqiqəsi başa çatır. Qeyd edim ki, hesab açılmayıb, 0-0. Bununla yanaşı reportajımıza baxmağa bir qədər ləngiyən azarkeşlər üçün, televiziya tamaşaçılarımız üçün qeyd etmək istəyirəm ki, görüşün 8-ci dəqiqəsində Badri Kvaratskeliya qırmızı vərəqə alaraq meydandan çıxarılıb və Şəmkir 10 nəfərlə mübarizə aparmaq məcburiyyətində qalıb. Topa nəzarəti Şəmkir komandası edir. İndi futbolçularımız o qədər də yüksək olmayan bir sürətlə irəliləyirlər. Mirbağır İsayev cərimə meydançasına, Vidad Rzayevin hərəkəti istiqamətinə ötürmə, bu yaxşı ötürmə idi, lakin Vidad Rzayev topa çatmadı.
Bəli, qonaqlar hər dəfə sərbəst zərbə ilə topu oyuna daxil edərkən bunu çox arxayınlıqla edirlər və qeyd edim ki, hələlik görüşün hakimi rəqib futbolçularına buna görə irad tutmur. Mahmud Qurbanov Vidad Rzayev indi müdafiəçidən yaxşı sıyrıldı, lakin hücumun davamı alınmadı. Bununla belə top Aslan Kərimovdadır. Futbolçularımızın hücumu davam edir. Burada qayda pozulmuşdu, lakin hakim futbolçularımızın topa yiyələndiyini görüb hücumu dayandırmadı və əslində qalsa bu hücum edən tərəfin bir qayda olaraq xeyrinə olur. İndiki halda isə təəssüf ki, futbolçularımız yenə də hücumu qapıya zərbə ilə başa çatdıra bilmədilər. Barry Town komandasının çox nadir əks həmlələrindən biri Mehman Yunusova qarşı Uyəsli futbolçu köbüt oynadı. Görək komandamız hələlik futbolçularımızın cəhdləri səmərəsiz qalır. Aslan Kərimov topu bir qədər mərkəzə ötürür. Burada indi Mahmud Qurbanov topa yiyələnir. Vidad Rzayev, Aslan Kərimov bulanıyor. Aslan Kərimov topu indi cərimə meydançasına yaxşı ötürmədi. Top yenidən Aslan Kərimova qaytarılır. O isə topu bir qədər də geri Mahmud Qurbanova istiqamətləndirir. Yox, bu hücumda qapıya zərbə ilə başa çatmadı Mehman Yunusov. Futbolçularımız cərimə meydançasına qədər gəlirlər. Belə demək olarsa, bəlkə də onları cərimə meydançasına qədər Uyaz futbolçuları onları sərbəst buraxırlar və burada isə böyük müdafiəçilər kütləsi ilə rastlaşan həmyerlərimiz hücumu davam etdirə bilmirlər. Budur, daha bir hücum yarımçıq qalır və futbolçularımız topa nəzarət etməkdə davam edirlər. Top Mahmud Qurbanovdadır. Mahmud Qurbanov bir qədər riskli davrandı, bununla belə topu itirmədi. İsmail Məmmədova tərəf ötürmə, lakin İsmail Məmmədov bu ötürməyə gecikdi və indi qonaqlar topa yiyələniblər. Onlar müdafiə zonasında topu bir-birlərinə ötürürlər. Nəhayət top qapçıya ötürülür. O isə qüvvətli zərb ilə topu meydanın mərkəzinə doğru istiqamətləndirir. Burada top uğrunda mübarizə edən futbolçularımız qalib çıxırlar. Mehman Yunusov İndi bir qədər UES-li futbolçular bu hücum zamanı onlar bir qədər irəlidə sədd yaratdılar və indi çox nizamla da onlar geri çəkirlər. Qonaqların 5 futbolçusu, 5 müdafiə zonasında 5 futbolçu çox sinxron qaydada geri çəkirlər və onlar ümumiyyətlə müdafiə zamanı, hücum futbolçularımızın hücumu zamanı çox soyuqqanlıqla və çox ağılla müdafiə olunurlar və bu qeyd edilməyə dəyər. Maçın isə 30-cu dəqiqəsi başa çatdı və artıq 31-ci dəqiqə gedir. Xatırladıram ki, hesab açılmayıb, 0-0. Aslan Kərimov. Qeyd edim ki, Aslan Kərimov Şəmkirin heyətində ən fəal oyunçulardan biridir. İndi Vidad Rzayev sürətlə topun ardınca qaçır. Topa çatır, lakin özünü yetirən müdafiəçi onu vurub meydandan çıxarır. Mirbağır İsayev
Yaxşı oynayır və ona qarşı indi köbutluq edir, lakin topa nəzarəti futbolçularımız edirlər. Yaxşı düşünülmüş kombinasiya idi. Futbolçularımız topa yələnirlər. Vidad Rzayev topu cərimə meydançasına ötürür. Lakin burada Kulikovla Xalid Qurbanov bir-birlərini başa düşmədilər və nəticədə top itirildi. Bununla belə Aslan Kərimov axıra dək mübarizə apararaq topa yələnir. Mirbağır İsayev oynayır. Mirbağır İsayev bir qədər mərkəzə doğru istiqamətlənir, lakin dəqiq ötürmə verə bilmədi oyunçu yoldaşına və beləliklə də futbolçularımızın daha bir hücumu öz səmərəli sonucunu tapmır. Lakin bu dəqiqələrdə Şəmkir komandasının ayrı-ayrı üzvlərinin belə canfəşanlıqla çıxış etməsi müəyyən mənada sanki o psixoloji gərginliyi aradan götürülməsinə bir işarədir. Tək ki belə olsun. Bir qədər əvvəlki epizoda qayıdaraq qeyd edim ki, hakim bayaqki epizodda Mirbağır İsayev, hansı ki çox uğurlu oynamışdı, ona qarşı köbutluq edilmişdi və həmin anda hakimin oyunu saxlamaması öz-özlüyündə düzgün qərar idi. Lakin hücum başa çatdıqdan sonra mütləq UEFA futbolçuya sarı vərəqə göstərilməlidir. Çünki rəqib futbolçu hücumçumuza qarşı açıq-aşkar köbut oynamışdı. Bu təəssüf ki, hakimin diqqətindən, baş hakimin diqqətindən yayındı və hadisəyə çox yaxın olan və bugün Şəmkir üçün talih yüklü qərarların qəbul edilməsində müstəsna xidməti olan köməkçi referinin laf gözü qarşısında baş vermişdi. Təəssüf ki, həmin epizodlar bir qədər diqqətdən kənarda qaldı. İlk dəfədir ki, UEFA-lı futbolçular belə böyük qüvvə ilə irəli getmişdilər. İndi hakimin oyundan kənar vəziyyət qeydə almaması azarkeşlərin təəccübü ilə qarşılandı. Lakin burada məsələ belə idi ki, top futbolçulara ünvanlansa da onlar rəqibin cərimə meydançasını tərk etmək istiqamətində hərəkət edirdilər. Ona görə də hakim oyunu saxlamadı. Komandamızın isə daha bir hücumu səmərəsiz sonuclandı. Sərbəst zərbə ilə Barry Town komandasının qapısı topu oyuna daxil edəcək. Görüşün isə 34-cü dəqiqəsi gedir. 34-cü dəqiqə, xatırladıram ki, hesab açılmayıb, 0-0. Mirbağır İsayev Mahmud Qurbanovla oynayır. Mahmud Qurbanov mərkəz dairədə. Mahmud Qurbanov dispetçirlik funksiyasını bugün ümumiyyətlə Şəmkirin heyətində bu futbolçu dediyim bu funksiyanı uğurla yerinə yetirir. İndiki halda isə bir qədər bu onda alınmır. Alınmamasının başlıca səbəbi isə günah Mahmud Qurbanovda yox, top onda olarkən Şəmkir futbolçularının bayaq reportajın əvvəlində qeyd etdiyim kimi bir qədər hərəkətsiz manevr etməmələridir. Manevr etmədikdə isə əlbəttə futbolçu ötürmə etməkdə çətinlik çəkir və bu sıradan da Mahmud Qurbanovun belə gözə çarpan oyunu indiki halda bir qədər görünmür. Güclü zərbi ilə top komandamızın cərimə meydançasına tərəf ötürülür. Orada Barry Town komandasının cəmi bir futbolçusu var idi. Onunla mübarizədə komandamızın üzvləri asanlıqla bacardılar və indi top futbolçularımızdadır. Mehman Yunusov indi sonuncu libero mövqədə çıxış edən bu müdafiəçimiz mərkəz dairəni də keçir. Bəxtiyar, üzr istəyirəm, Mirbağır İsayev Xaliq Mərdanovla oynayır, topu ondan qəbul edir. Vidadi Rzayev, lakin Vidadi Rzayev indi səhvə yol verir. Qonaqlar da öz növbəsində səhv etdilər. Top cərimə meydançasının önünə ötürüldü. Orada futbolçularımız isə bir qədər irəli istiqamətlənmişdilər. Yox, İsmail Məmmədov üçün belə hava ilə ötürülən toplarda uca boylu UEFA futbolçularla mübarizə aparmaq öz-özlüyündə doğrudan da çətindir.
Şimdi Mahmut Kurbanov sürekli rally topu çerçevede çözdürür. Çok uğurlu, yakışı sürmeydi. Lakin son anda müdafiyeçi özünü yetirir. Topu kapı hattından çıkardı. Futbolcularımız daha bir ikinci zərbəsi vurmak hüququ kazanırlar. Bak belə gözlənilməz ötürmələr. Yalnız bu halda müvəffəqiyyətə ümid bəsləmək olar. Mehman Yunusov indi hücumun müdafiəçimiz hücuma qoşulub mübarizədən də qalib çıxdı. Top indi futbolçularımızdadır. Lakin oy Mahmud Qurbanova qarşı açıq aşkar. Bəli, qonaqların 4 nömrəli futbolçusu futbolçumuza arxadan açıq aşkar zərbə endirdi. Doğrudur, zərbə futbolçumuza dəymədi, lakin futbol qaydalarına əsasən, hətta o rəqibə xətər yetirməsə belə etdiyi hərəkətə görə birbaşa futbolçunun bu hərəkəti də qırmızı vərəqəyə layiq idi. Qonaqların 4 nömrəli oyuncusu Jude James bu hərəkəti etmişdi. Mən çox böyük təəssüf hissi ilə qeyd edirəm ki, bundan əvvəl bir sıra epizodlarda olduğu kimi bu epizod da hakimlərin diqqətindən kənarda qaldı və qeyd edim ki, maçın baş hakimi baş verən epizodda hadisə yerindən o qədər uzaqda deyildi. Yəni bunu görmək onun üçün mənə elə gəlir ki, problem olmazdı. Futbolçularımızın növbəti hücumu, lakin son anda Xalik Mərdanovun bu ötürməsi başa düşülmədi. Mirbağır İsayevdədir top. Burada çox kiçicik bir ərazidə futbolçularımız topu bir-birlərinə belə divar paslaşması etdilər, lakin müdafiəçilər topu meydandan çıxarmağa müvəffəq oldular. Altdan futbolçularımız topu önə daxil etdilər. Xalik Mərdanov topu cərimə meydançasına ötürməyə istədi, lakin ötürməsi dəqiq alınmadı və bu daha az qala bir dəqiqənin itirilməsi deməkdir. Çünki və meydançıya daha bir topun atılması isə əlbəttə qonaqların xeyrinədir. Maçın 39-cu dəqiqəsi, hesab açılmayıb 0-0 top komandamızın müdafiə xəttində. Qonaqların sağ tərəfdən hücumu yox. Hakim bildirir ki, qayda pozulmayıb. Oyunu davam etdirmək olar. Hüseyin Məhəmmədov tələsir. O topu Aslan Kərimovun hərəkəti istiqamətini ötürür. Aslan Kərimov, Mahmud Qurbanov oynayır. Mahmud Qurbanov indi oyuncu yoldaşlarına irəli getməyi əli ilə işarə edir və topu Vidad Rzayev topa yələnir. Cərbə meydançasında topu rəqib oyuncu yoldaşına dəqiq ötürmüşdü, lakin bu hücumda çox təəssüf ki, yaxşı hücum idi, lakin təəssüflə qeyd edilməlidir ki, istənilən nəticəni vermədi. Sonda isə topu itirərkən top uğrunda mübarizədə hakimin bildirdiyinə görə hücumçumuz Şəmkirin futbolçusu qaydanı pozmuşdu. Aslan Kərimov. Bir daha bu futbolçunun fəal oyununu qeyd etmək istəyirəm. O müdafiə ilə yarım müdafiə zonasında çox bu əlaqələndirici funksiyasını əla yerinə yetirir. İndi oyundan kənar vəziyyət yox idi, lakin təəssüf ki, top futbolçumuza çatmadı. Bununla belə futbolçularımız topa nəzarət edirlər. Xalik Mərdanov topu bir qədər sol tərəfə İsmail Məmmədov ötürür. İsmail Məmmədov bir qədər geridə dayanmış oyuncu yoldaşına ötürmək edirdi, lakin bununla da hücumun sürəti aşağı düşdü və komandamız daha bir hücumunu cərimə meydançasının həndəvərində başa çatdırmalı oldu. Əlbəttə zərbələrin, qapıya zərbələrin vurulmaması təəssüf doğurur. Bu narahatlıq üçün çox ciddi əsasdır. Əgər qapıya zərbə yoxdursa, onda müvəffəqiyyət qazanmaqdan necə danışmaq olar? Qoy o zərbə zəif olsun, bəlkə də dəqiq olmasın, amma hər halda
hücumu mümkün qədər qafiyə zərbi ilə başa çatdırmaq lazımdır. Ancaq futbolçularımız son ana qədər cərimə meydançasına daxil olmağa cəhd göstərirlər. Bu isə mən deyim ki, UES futbolçuları buna əvvəlcədən hazırdır. Onların seçəcəyi taktika əvvəlcədən bəlli idi. Yəni bu komanda passiv müdafiə olunacaq. Bütün komanda ilə müdafiədə oynayacaq, bu bəlli idi və biz bunun şahidiyik. Təəssüf ki, Şəmkir futbolçularının ifasında biz o gözlənilməz manevrləri, gözlənilməz ötürmələri görmürük. Cəmi 1-2 epizodda belə bir halın şahidi olmuşuq və dərhal da rəqib qapısı üçün təhlükə yaranıb. Görüşün birinci hissəsinin başa çatmasına, təmiz vaxtından başa çatmasına 3 dəqiqədən bir qədər artıq vaxt qalır. Birinci hissədə hesabın açılmaması Şəmkirin işini bir qədər də mən deyərdim ki, çətinləşdirir. Lakin hər halda futbol 90 dəqiqə oynanılır. Siz indi burada qonaqlar müdafiəçi ilə qapçı çox gözəl anlaşdılar və nəticədə qapçı topa yiyələndi. İndi Aslan Kərimov indi bayaqdan onun ünvanına xeyli tərifli sözlər demişəm. İndiki halda səhvə yol verdi, lakin səhvini də özü düzəltdi. İndi meydanın mərkəzinə doğru hücumun mərkəzdə İsmail Məmmədovun bu ötürməsi dəqiq alınmadı, çünki həmin zonada həm yerlərimizdən heç kim yox idi. Futbolçularımız cinahla irəliyirdilər. Top isə hücumun mərkəz istiqamətini ötürülmüşdü. Uyaz futbolçuları topa nəzarət edirlər və müdafiə xəttində onlar topu bir-birlərinə çox dəqiqliklə ötürürlər. 2-3 ötürmə irəli və sonra 2-3 ötürmə geri. Sonra 2-3 ötürmə belə üfüqi istiqamətdə verilir. Necə deyərlər, bir növ hücumun sanki istiqaməti dəyişdirilir, amma əslində bu topu özündə saxlamağa xidmət edir. Və ədalət naminə demək lazımdır ki, UEFA futbolçular bu işi müvəffəqiyyətlə həyata keçirdilər və bütün maç ərzində indi qapımıza doğru ilk zərbə vuruldu. Doğrudur, qeyri dəqiq idi zərbə. Bununla belə bu zərbə əlbəttə alqışlanmalıdır və futbolçularımızın da biz ifasında məhz bunu görmək istəyirik ki, hücumu qapıya mümkün qədər qapıya zərbi ilə başa çatdırmaq. Təəssüf ki, birinci hissə ərzində biz qonaqların qapısına doğru elə bir azacıq belə təhlükə yarada biləcək zərbə vurulduğunun şahidi olmadıq. Künçdən zərbə birinci hissənin sonuncu dəqiqəsində Barry Town komandası ilk dəfə olaraq bugünkü maçda künç zərbəsi vurmaq hüququ qazanır. İndi Barry Town komandasının 7 futbolçusu cərimə meydançamızdadır. Hüseyin Məhəmmədov yumruqları ilə topu vurub cərimə meydançasını uzaqlaşdırır. Burada isə Vidadi Rzayeva qarşı köbutluq edildi və hakim oyunu saxladı. Ehtiyat hakim Wolfan Bowen birinci hissənin əsas vaxtına bir dəqiqənin əlavə olunduğunu bildirdi. Daha bir dəqiqə və görüşün birinci hissəsi başa çatacaq. İndi nəhayət Mahmud Qurbanov təxminən 25-27 metr məsafədən zərbə vurmaq qərarına gəldi. Lakin onun zərbəsi müdafiəçilər tərəfindən cərimə meydançasının elə həndəvərindəcə dəf edildi və top qonaqların qapısına qədər gedib çıxmadı. Aslan Kərimov İndi topu cərimə meydançasına pis yaxşı ötürmək lazımdır. Son saniyələr gedir birinci hissənin. Budur, hakim görüşün birinci hissəsinin başa çatdığını bildirir. Beləliklə birinci hissədən sonra hesab açılmır. Təxminən 15 dəqiqədən sonra yenidən birlikdə olacaq.
olacak. Birinci seden sonra hatırladım ki hesap açılmayıp 0-0. Reportajımıza indi bakmaya başlayan tamaşaçılarımız için komandaların heyetini bir daha hatırladıram. Barry Town komandası görüşü aşağıdaki heyette geçirir. Kapıcı 20 numaralı oyuncu Timothy Clark, 2 numaralı oyuncu Terry Evans, 3 Gary Lloyd, 7 James Brown, 5 Andrew York, 6 Larry Phillips, 4 Judy James, 9 David Morale, 8 Jonathan Frank, 11 Like Staton ve 10 numaralı oyuncu Michael Flynn. Barry Town komandasının baş meşkicisi Pete Nicholas'tır. Şamkir komandası oyuna bu heyette başlayıp kapını 12 numaralı oyuncu Hüseyin Mehmetov koruyor, 2 numaralı oyuncu Aslan Kerimov, 3 Mehman Yunusov, 4 Azer Mehmetov, 7 Mahmut Kurbanov, 8 Halik Merdanov, 9 İsmail Mehmetov, 11 Badri Kvaratskhelia, 15 Mirbağır İsayev, 17 Viktor Kulikov ve 18 numaralı oyuncu Vidadi Rızaev. Şamkir komandasının baş məşqçisi Ağa Səlim Mircavadovdur. Qeyd edim ki, birinci hissənin ən əlamətdar hadisəsi görüşün 8-ci dəqiqəsində baş verdi. Badri Kvaratskhelia etdiyi hərəkətin müqabilində, hansı ki onu yan xətt hakimi müəyyən etmişdi və hətta səhv etmirəmsə yan xətt hakiminə də bu barədə deyəsən ehtiyat hakim bilgi verdi və ondan sonra baş hakimi məlumatlandırdılar onlar və nəticədə Badri Kvaratskhelia qırmızı vərəqi ilə meydandan çıxarıldı. Beləliklə 8-ci dəqiqədən etibarən Şəmkir meydanda 10 nəfərlə mübarizə aparır. Bu birinci hissənin başlıca hadisəsidir. Dəqiqləşdirdik ki, birinci hissədən sonra Şamkir komandasının heyətində dəyişiklik edilib və 15 nömrəli oyuncu Mirbağır İsayevi 5 nömrəli oyuncu Etimad Qurbanov əvəz edib. Top meydandan çıxır. Qonaqlar altdan top oyuna daxil edəcəklər. Və birinci hissədə də onlar bu cür vəziyyətlərdə sərbəst zərbə vurulan anlarda çox lənk hərəkət edirlər. Əlbəttə onlar başa düşmək olar. İlk görüşdəki hesab onları tam qane edir və bugünkü oyunda da ötən hər dəqiqə onların xeyrinə işləyir. Təəssüf doğuran amil isə onların bu cür lənk davrandığı anlarda hakimin heç olmasa şifahi formada olsa da xəbərdarlıq etməməlidir. Topa sahiblik edirlər. Azər Məmmədov, Mahmud Qurbanovla oynayır. Mahmud Qurbanovun cərmə meydançasının həndəvərinə ünvanladığı top müdafiəçilər tərəfindən geri qaytarılır və indi qonaqlar əks hücum təşkil edirlər. Burada oyundan kənar vəziyyət və hakimin fitindən sonra futbolçu topu uzağa vurduğuna görə ona sarı vərəqə verilir. Bu Barry Town komandasının 4 nömrəli futbolçusu Judy James'dir. Və mən birinci hissədəki reportajımızda birinci hissədə də mən qeyd etmişdim ki, məhz o meydanın mərkəzinə yaxın hissədə top uğrunda mübarizə zamanı Mahmud Qurbanova uduzdu və sonra isə arxadan ona zərbə endirdi ayaqla. Həmin epizodda düzdür, o Mahmud Qurbanova xətər yetirmədi, amma etdiyi bu cəhd hər halda hakimin diqqətindən qaçmamalı idi. İndiki halda isə hakim ona sarı vərəqə göstərdi. Yəni bu futbolçunun deyəsən hərəkətlərində elə intizamsızlıq var. Top Azərbaycan futbolçularındadır. Mahmud Qurbanov
hücumun sol cinahında İsmail Məmmədovu yaxşı gördü. Hakimin indi qərarı təhlükəli oyun qərarıdır bu. Baxmayaraq ki, cərimə meydançasının daxilindədir. Belə hallarda hakim cərimə zərbəsi təyin edir. Yəni 11 metrlikdən söhbət getmir, penaltidən söhbət getmir. Baxmayaraq ki, qayda pozuntusu cərimə meydançası daxilində baş verib. Hər halda İndi görək, Top Mahmud Qurbanov ötürmür zərbəyi çox, yaxşı zərbəydi və nəhayət ki biz komandamızın ifasında qapıya doğru sərt bir zərbənin vurulduğunu şahid olduq. Doğrudur, zərbə bir qədər qeyri-dəqiq alındı, lakin hər halda belə demək mümkünsə, bəlkə də bununla tilsim qırıldı. Futbolçularımız ərazi üstünlüyünə malikdir, topa daha çox nəzarət edirlər. Bir qayda olaraq topa yiyələnirlər, cərimə meydançasına qədər çox yaxşı irəliləyirlər, lakin son anda qapıya zərbələr istisna təşkil edir. Futbolçularımız yox, Xaliq Mərdanovun bu ötürməsi birbaşa Qari Loyda istiqamətləndi və indi onun uzun ötürməsi. Əlbəttə burada uyaslı futbolçulardan heç kim olmadığından Mehman Yunusov qaçıb topa yələndi. İndi top futbolçularımızda da Azər Məmmədov, Xaliq Mərdanovla oynayır. O bir qədər sağ tərəfə Aslan Kərimovla, Aslan Kərimov Mahmud Qurbanovla oynayır. Mahmud Qurbanov Vidadir Zayevə ötürür topu, lakin Vidadir Zayev topa sahib çıxa bilmir. Qayda pozulmayıb, futbolçularımız topa yələnirlər. Azər Məmmədov, İsmail Məmmədovun cərimə meydançasına ötürdüyü top, bu ötürmə çox yaxşı idi və bir qədər də əgər müdafiəçi ləngisəydi, Viktor Kulikov artıq zərbə vurmağa hazır idi. Vidadir Zayevin cərimə meydançasına ötürməsi, burada Kulikovun başla vurduğu zərbə qeyri-dəqiq alınır və qeyd edim ki, bu zərbə hətta dəqiq olsaydı belə o qədər də sürətli deyildi və nəhayət ki, hakim qonaqların qapıçısına ləng davranışı müqabilində xəbərdarlıq edir. Ancaq yox, deyəsən bu ləng davranışa görə deyil, sadəcə meydançanın kəranındakı adamlarla ünsiyyətə girişməsinə görə ona xəbərdarlıq edildi. Bu da şifahi. İsmail Məmmədov top uğrunda mübarizədən qalib çıxır. İndi Aslan Kərimov sağ cinahla irəliyib. Mahmud Qurbanova ötürür topu. Mahmud Qurbanov bir qədər cinaha doğru yön aldı. Topu indi cərimə meydançasına ötürmək istəyir. Ona bu imkanı vermirlər təbii ki və burada isə İsmail Məmmədova bu ötürmə dəqiq alınmadı. Qonaqlar altdan topu oyuna daxil edirlər. Görüşün isə ikinci hissəsinin 8-ci dəqiqəsi gedir. Hesab açılmayıb 0-0. İndi qonaqlar sağ cinahdan hücuma keçmək istəyirlər. Jonathan Frank outdan da topu o oyuna daxil edir. Birinci hissədə də biz bir neçə dəfə bunun şahidi olmuşduq ki, bir neçə ötürmə uyaslı futbolçular irəli etdikdən sonra topu həmin ardıcıllıqla da arxa zonaya istiqamətləndirirlər və beləliklə də futbolçularımızı bir növ kvadrata salmış kimi olurlar. Yaxşı oynadı burada Aslan Kərimov. Qaydanı da pozmadan topu rəqibindən aldı. Top Mehman Yunusovdadır. Mehman Yunusov Xaliq Mərdanovla oynayır, İsmail Məmmədov ötürür, Xaliq Mərdanov topu, İsmail Məmmədov bir qədər sürətli indi davranmalıdır. İsmail Məmmədovun Kulikovla oynayır, lakin ötürmə əvvəldən bir qədər belə mübarizə tələb edirdi bu topa yiyələnmək üçün, Kulikov isə bunu bacarmadı. Futbolçularımız sağ cinahdan hücum təşkil etmək istəyirlər, top indi Mahmud Qurbanova tərəf gəlir, Mahmud Qurbanov
Xaliq Merdanov. İndi bax bu yaxşı ötürməkdir, bəli. Gözlənilməz ötürməkdir və bir növ müdafiəçilərin gözləmədiyi istiqamətdə ötürməkdir. Bir qədər qeyri dəqiqlik oldu. Belə passiv müdafiə olunan komandanı yalnız bir məhz bu cür gözlənilməz ötürmələrlə zərbə mövqeyinə çıxmaq olar. Ancaq futbolçularımızın ifasında bu istənilən səmərəni vermir. Hələlik futbolçularımız bu cür ötürmələri edə bilmirlər. Uyuz futbolçuları çox sərbəst şəkildə topa nəzarət edirlər. Onu bir-birlərinə dəqiq ötürürlər. Mehman Yunusov burada az qala səhvə yol verəcəkdir. Lakin hakim bildirir ki, qonaqların bu futbolçusu müdafiəçimizə qarşı köbutluq edib. Futbolçularımız növbəti hücum təşkil edilərini Vidad Rzayevin hərəkət istiqamətində top ötürmür. Cərbə meydançasında Vidad Rzayev topa yiyələnir. Onu yıxırlar indi. Hakimin qərarı nə olacaq? Yox, hakim göstərir ki, oyunu davam etdirmək olar. Qayda pozulmayıb. Vidad Rzayev çox yüksək sürətlə cərbə meydançasına daxil olmuşdu və sanki topa yiyələnmiş kimi idi. Nəysə. İkinci hissənin artıq 11-ci dəqiqəsi gedir. Bir daha xatırladıram ki, hesab açılmayıb 0-0 və onu da qeyd edim ki, futbolçularımız 10 nəfərlə mübarizə aparırlar. Badri Kvaratskhelia görüşün 8-ci dəqiqəsində qırmızı vərəqə alaraq meydandan çıxarıldı. Qonaqların 7 nömrəli futbolçusu James Brown. Bu zərbəni indi o vuracaq. Cərmə meydançasında qonaqların 3 futbolçusu var. Hakim bildirir ki, oyundan kənar vəziyyət yoxdur. İndi komandamızın qapısı qarşısında çox təhlükəli vəziyyət yaranıb. Budur. Bəli, beləliklə məhz bu dəqiqədən artıq qəti şəkildə Şəmkir komandasının ikinci kvalifikasiya mərhələsinə adlamaq ümidlərinin dəfn olunduğunu söyləyə bilərik. Eyni ilə ilk maçda da komandamız müdafiə xəttində, bax beləcə, heç nədən boşluq yaratdılar, səhvə yol verdilər. İndi demək olardımı ki, qonaqlar komandamızın qapısı qarşısında təhlükəli vəziyyət yaratdılar. Sadəcə komandamız yaranmış epizodda müdafiə xəttində qapıçı Hüseyin Məhəmmədov da daxil olmaqla müdafiə zonası çox anlaşılmaz hərəkətlər etdilər və bundan faydalanan qonaqların 8 nömrəli oyunçusu başlayın 5 nömrəli indi tabloda Phillips'in adı qeyd olunub. 6 nömrəli oyunçu Larry Phillips hesabı açdı görüşün 57-ci dəqiqəsində. 1-0 Barry Town komandası irəldədir. Göstəgəl komandamız 10 nəfərlə mübarizə aparır. Hörmətli tamaşaçılar, Barry Town komandası deməli Çempionlar Liqası 1-ci təsnifat mərhələsində yarışan 20 kollektiv arasında 2.82 balla 10-cu sıradadır. Və Şəmkir komandası qeyd edim ki, bu sırada deməli Valletta klubu ilə 14-15-ci yerləri bölüşür. Şəmkirin aktivindəki indi
Vidadır Zayev'in zərbəsini qapçı dəf edir. İkinci zərbəni vurmağa isə hücumçumuz imkan tapmadı. Viktor Kulikov cərimə meydançasında yıxılır. Və hakim görünür ki, ona sarı vərəqə göstərəcək. Mən ümumiyyətlə bəli, bu simulyasiya, hakim bu qərara gəlir və Viktor Kulikova sarı vərəqə göstərir. Söhbətimizə davam edək. Şamkir komandası bu sırada 0-8-32 xalla 14-15-ci yeri bölür Malta təmsilçisi Valletta klubu ilə. Yəni bu özü özlüyündə bizim Barry Town komandası haqqında bizim mətbuatda ümumiyyətcə çox geniş yer almışdı bu komandanın səviyyəsi barədə. Ümumiyyətcə mən demək istəmirəm ki, bugün komandamızın məğlubiyyətinə də bununla heç də haqq qazandırmaq fikrim də yoxdur. Bu məqsəddə güdmürəm. Sadəcə olaraq mən bu statistik rəqəmləri istəyirəm ki, diqqətinizə çatdırım. Və elə yeri gəlmişkən, bu il Avropa miqyaslı futbol turnirlərinin digər bir turnirdə UEFA Kuboku uğrunda yarışlarda ölkəmizi təmsil edəcək Şəfa və Neftçi komandalar haqqında da qeyd edim ki, onların da aktivindəki balların sayı 0-832-yə bərabərdir və Azərbaycan komandaları UEFA Kuboku uğrunda yarışların seçmə mərhələsində iştirak edəcək kollektivlər 82 kollektiv sırasında 68-69-cu pillədədirlər. Və qeyd edək ki, 62-ci pillədəki 66-cı pillədəki kollektivlərin də bu qədər xalı var. Yəni komandamız 66, belə deyək, 69-cu yerləri bölüşürlər. Və Neftçi komandasının rəqibi Goritsa kollektivinin aktivində 5999 xal var və bu kollektiv 82 komanda arasında 40-cıdır. Və mütəxəssislər də çox haqlı olaraq qeyd edirlər ki, bu il püşkətmanın nəticəsinə əsasən ən güclü rəqib məhz Şəfa komandasının payına düşüb, bəxtinə düşüb. Belə deyək, ilk dəfə olaraq qitə miqyaslı yarışlarda ölkəmizi təmsil edəcək Şəfa komandasının rəqibi Sloveniyanın Olimpiya komandasının reyting cədvəlindəki balı 9999-dur. Və onlar 22-ci sıradadırlar. 82 kollektiv arasında 22-cidirlər. Künçdən zərbə. Komandamız topu künçdən oyuna daxil edəcəklər. Daxil edəcək. İkinci hissənin 18-ci dəqiqəsi gedir. 1-0 Barry Town komandası irəlidədir. Belə hündürdən ötürülən topların qonaqların qapısı üçün təhlükə yaradacağına inanmaq əlbəttə çətindir. Baxmayaraq ki, hətta komandamızın heyətində ən hündürboy oyunçu Mehman Yunusov indi künç zərbəsi vurularkən o da qonaqların cərimə meydançasında idi. Hətta onun üçün də başla zərbə indirmək çətinliyi var. İndi futbolçularımız budur adi bir vəziyyətdə səhvə yol verirlər və indi qonaqların bu futbolçusu da öz növbəsində topla rəftarda səhv etdi. Top yenidən Şəmkir komandasındadır. Vidadir Zayev, İsmail Məmmədova topu cərimə meydançası. İsmail Məmmədova topu qəbul edir, cərimə vurmaq olar. Yox, axı nəyi gözləyirdi? Etimad Qurbanov indi topa yiyələnir. Azər Məmmədov, Xaliq Mərdanov, Viktor Kulikov topu bir qədər geriyə ötürür. Top Vidadir Zayevdədir. Kulikovla oynayır, lakin Kulikov topu hücumun sağ cinahına tərəf istiqamətləndirdi. Vidadir Zayev isə orada yox idi.
bu dəqiqələrdə diqqət çəkən məqamlardan birini istərdim ki, hörmətli tamaşaçılar, sizin də nəzərinizə çatdırım. Bütövlükdə bu dəqiqəyədək təxminən görüşün ilk bir saatı ərzində qonaqların, komandamız hücum edən zaman qonaqlar bir nəfər kimi arxaya çəkilirdilər. Lakin indi onların 9 nömrəli futbolçusu, hətta komandamız hücum edən zamanda bu David Moral idi. O ön xəttə dayanır və yəqin ki, bu düşünülmüş şəkildə həyata keçirilən bir taktiki gedişdir. Daha bir, onlar əks hücum, yəni bununla əks hücum təşkil etmək niyyətində olduqlarının bir göstəricisidir. Etimar Qurbanov indi sağ cinahdan, sol cinahdan topu qonaqların cərimə meydançasına ötürmək istədi. Burada müdafiəçilər topu meydandan vurub çıxartdılar. Top Azər Məmmədovdadır. Xaliq Mərdanov idadır. Zayev topu sağ tərəfə ötürmək olar. Ötürülür, lakin burada yenidən Vidadır Zayev, İsmail Məmmədov indi mərkəzi istiqamət vurmaq olar. Yaxşı zərbədir. Top qapının lap yaxınlığından keçdi. İndi komandamızın da oyunçuların düzülüşündə bir dəyişiklik baş verir. Sol cinahda, ön xəttdə hücumun sol cinahında İsmail Məmmədovu görürdük. Hücum zamanı isə indi İsmail Məmmədov hücum zamanı mərkəzə istiqamətlənir. Həmin mövqədə isə onun yerini Etimad Qurbanov tutur. İsmail Məmmədov isə indi bu mərkəzdən topu qəbul edib, müdafiəçidən də aralanıb endirdiyi bu zərbə ümumiyyətlə yadda qalan zərbədir. Təəssüf ki, dəqiq alınmadı. Əlbəttə, söhbət indi ondan getmir ki, futbolçularımız 4 top vurmalıdır, növbəti mərhələyə mütləq vəsiqə qazanmalıdır. Amma söhbət ondan gedir ki, heç olmasa komandamız məğlubiyyətə uğramamaqla klub komandalarımızın reyting cədvəlinə bir növ, belə deyək, öz töhfələrini vermiş olsunlar. Və mən bir faktı istərdim ki, futbol azarkeşlərinin, sizlərin nəzərinə çatdırım ki, klub komandalarının reyting cədvəli onların son 5 il ərzində göstərdiyi nəticələrə əsasən müəyyənləşdirilir və Azərbaycan komandaları qitə miqyaslı yarışlarda ən uğurlu çıxışlarını 96-97-ci illər mövsümündə etmişdilər. Həmin il komandalarımız doğrudur, mərhələ adlamamışdılar, lakin keçirdikləri 6 görüşün tən yarısını uğurlu nəticə ilə başa vurmuşlar. Birində qalib gəlmiş, ikisində isə heç-heçə etmişdilər və narahatlıq doğuran fakt odur ki, bu il silinəcək deməli nəticələr məhz 96-97-ci illərin nəticələridir. Başqa sözlə, klub komandalarımızın ən uğurlu çıxış etdiyi ilin nəticələri silinəcək. Bu isə o deməkdir ki, komandamızın hazırda reyting cədvəlindəki balı xeyli indi azalacaq. Əlbəttə, bununla heç də o demək deyildir ki, gələcəkdə bu azalmanın nəticəsində komandamız qitə miqyası yarışlarda az, daha az sayda komanda ilə təmsil olunacaq. Yox, həmin sayda komandalarımız çıxış edəcək. Lakin hər halda, əgər inkişafdan danışırıqsa, bu amili unutmamaq lazımdır. Və ona görə də heç olmasa bugünkü maçda komandamız ucuzmamaqla reyting cədvəlinə bu xalı yazmalıdır. Və 90 həmin mövsümdən sonra isə 97-98-ci və 98-99-cu illər mövsümündə üst-üstə klub komandalarımız keçirdiyi 12 görüşün hamısında məğlubiyyətə uğramışdı. Və bu 12 maçda cəmi 5 top vurub öz qapımızdan 40 top buraxmışdı. Bax, belə bir aşağı göstəricilər indi əsas rol oynayacaq. Ona görə də komandalarımız heç olmasa mərhələ adlaya bilməsələr də bu amili nəzərə almalıdırlar. İndi Şəmkir komandasının heyətində dəyişiklik edilir və məşqçilər 18 nömrəli futbolçu Vidadi Rızayevi əvəz etmək qərarına gəlir. Vidadi Rızayevin əvəzinə meydana 10 nömrəli futbolçu Xaqani Məmmədov daxil olur.
görüşün ise artık 70. dəqiqəsi gedir. Futbolçularımız künc nöqtədən topu oyuna daxil edirlər. İndi Kaqani Məmmədov, indicə meydana daxil olan Kaqani Məmmədov qapıya zərbə endirməyə səy göstərdi, lakin bu onda alınmadı. Hüseyin Məhəmmədov mərkəz dairəyə qədər irəliləyib topa yələndi, onu komanda yoldaşına ötürdü. Futbolçularımız hücumu sağ cinahdan davam etdirmək qərarına gəlirlər. Görək heyətdə edilən bu dəyişiklik hansı nəticəni verəcək. Mahmud Qurbanov müdafiəçidən keçir, daha bir müdafiəçini də keçir, lakin indi zərbə vurmağa ona imkan vermirlər və futbolçularımızdan da heç biri elə bir mövqə seçmədi ki, Mahmud Qurbanov topu ona ötürə bilsin. İndi qonaqların əks hücumu alına bilərdi, lakin onlar o qədər də tələsmədilər və nəticədə müdafiəçilərimiz geri çəkilərək onların hücumunun qarşısını aldılar. Top meydanın mərkəzində Xaliq Mərdanovdadır. Oyundan kənar vəziyyət. Bəli, Şəmkir komandası Barry Town səddini keçsəydi, o halda biz Portuqaliyanın Porto komandasının oyununu seyr etmək imkanı qazanacaqdıq. Ancaq təəssüflər olsun ki, Azərbaycan futbol azarkeşlərinin bu arzusu həyata keçmədi. İndi qonaqların daha bir hücumu çox təhlükəli idi. Az qala indi Aslan Kərimov təhlükəni sovuşdurmaq istərkən az qala topu öz qapımızdan keçirəcəkdi. İndi qonaqlar künçdən zərbə vurmaq hüququ qazanırlar. Künçdən zərbə, görüşün isə ikinci hissəsinin 28-ci dəqiqəsi gedir. Qonaqlar, indi top komandamızın cərmə meydançasına gəlir. Hüseyin Məhəmmədov topu tutur və budur. Əlbəttə, qətiyyən buna lüzum yoxdur. Qətiyyən buna lüzum yoxdur. Qonaqların bu 9 nömrəli futbolçusu isə yerə yıxılmaqla, bəli, hakim indi sarı vərəqə göstərir. Mənə elə gəldi ki, sarı vərəqəni hakim qonaqların 9 nömrəli futbolçusu Moraliyə göstərdi. Şəmkir komandasının hücumu davam edir. İndi yenidən hücumun sol cinahında İsmail Məmmədov cərimə meydançasına daxil olur. Özü qapıya zərbə vurmağı qərar aldı, lakin bu zərbəni müdafiəçilər dəf etdi. Növbəti cərimə meydançasına ötürmək isə təhlükəli alınmadı və topa indi qonaqlar nəzarət edirlər. Azər Məmmədov, Kulikov topu Xaqani Məmmədov ötürür, o bir müdafiəçidən keçir, Xaqani Məmmədov topu cərimə meydançasına Viktor Kulikovun hərəkəti istiqamətində ötürmək istədi, ancaq o bunu yalnız istədi. Azərbaycan futbolçuları topa nəzarət edirlər. Əlbəttə, heç olmasa bərabərlik topunu vurmaq üçün indi futbolçularımızın bu cəhdini yox, yenə də qonaqların qapısı topu tutduqdan sonra özü yıxıldı, özünü bir növ belə zədələnmiş kimi göstərdi, lakin budur o qonaqların qapısı axsamaqda davam edir. Ancaq yox, hakim oyunu davam etdirir. Bununla neçənci dəfədir ki, futbolçularımız belə texniki səhvlərə də yol verirlər topu qəbul edərkən. Top meydandan çıxır. Həm yerlərimiz topu altdan oyuna daxil edəcəklər.
Top. Azərbaycan futbolçularındadır. Zərbə meydançasına ötürmə oyundan kənar vəziyyəti yoxdur. Bəli. Qaqani Məmmədov topa yələnmişdi oyundan kənar vəziyyətdə. Yox idi. Təəssüf ki, bütün maç boyu narahatlıq doğuran bu amil bu dəfə də özünü göstərdi. O da qapıya zərbə vurmadı və topu daha əlverişli mövqeydə olan komanda yoldaşını ötürməyə cəhd göstərdi. Bu isə alınmadı. Müasir futbol isə başqa cür diktə edir. Müasir futbolda 100%-li qoldan söhbət getmir. Hətta 20-30% qol vəziyyətlərində də biz bunu əcnəbi klubların çıxışlarında dəfələrlə şahid olmuşuq və bugün də onun şahidi oluruq ki, çox sakit bir oyun oynamaqla, elə bir gərginlik yaratmadan, soyuqqanlı mübarizə nəticəsində bugün də Barry Town komandası bir dəfə də olsun komandamızın qapısı qarşısında təhlükəli vəziyyət yaratmadılar. Bununla belə komandamızın qapısından top keçirməyə müvəffəq oldular. Biz isə reportajımızın əvvəlində qeyd etdik ki, başlıca səbəb, başlıca məqsəd soyuqqanlı davranmağı bacarmaqdır. Soyuqqanlı oynamaq lazımdır. Ancaq nə edək ki, futbolçularımız bunu bacarmadılar və komandanın ən təcrübəli futbolçusu deyək ki, sayılam. Komandada böyük işlər görmüş, komandanın müvəffəqiyyətlərinə xidməti olmuş Badri Kvaratxelia maçın ilk dəqiqələrində belə futbolçuya yaraşmayan bir hərəkət etməklə komandasını belə çətin vəziyyətə saldı. Qonaqların heyətində dəyişiklik edildi. 7 nömrəli futbolçu James Brown'un əvəzinə meydana 12 nömrəli futbolçu Neil Sharp daxil oldu. Cərimə meydançasına bu ötürmə isə birbaşa demək olar ki, qapıçı üçün sanki nəzərdə tutulmuşdu. Qonaqların qapıçısının indi topu oyuna daxil edərkən onun zərbəsi dəqiq alınmadı. İndi komandamızın heyətində də dəyişiklik ediləcək. Sonuncu dəyişiklikdir. Viktor Kulikovun əvəzinə Ağasəlim Mircavadov meydana Aqil Məmmədovu buraxır. Görüşün başa çatmasına isə təxminən 12 dəqiqə qalıb. Ona görə təxminən deyirəm ki, uzatma dəqiqələri nə qədər artırılacaq, bunu indi söyləmək çətindir. Hesab isə 1-0 Barry Town komandasının xeyrinədir. 1-0 qonaqlar qalib gəlirlər. Mahmud Qurbanov 3 müdafiəçi nəhadəsində bununla belə o cərimə meydançasına ötürmə edə bildi, lakin bu ötürməni digər komanda yoldaşları qapıya zərbə ilə başa çatdıra bilmədilər. Barry Town komandası qitə miqyaslı yarışlarda üst-üstə 16 görüş keçirib. Bu Şəmkirlə bu iki qarşılaşmanı nəzərə almasaq. Üzr istəyirəm, indi Barry Town komandasının heyətində daha bir dəyişiklik edilir. 9 nömrəli futbolçu David Morale meydanı tərk edir. Onun əvəzinə meydana 15 nömrəli futbolçu Matthew David daxil olur. Barry Town komandası qeyd etdiyim kimi qitə miqyaslı yarışlarda 16 maç keçirib. Bunlardan 6-sı Çempionlar Liqası çərçivəsində idi.
ve Şemkir'le görüşerek UEL futbolcuları Çempionlar Ligasında geçirdiği bu 6 görüşün yalnız birinde peçet etmeye müvaffak olmuştu. Kalan 5'inde ise mağlubiyete uğramıştı. Rakip kapısına ise 3 top vurup 19 top bırakmıştı. İndiye kadar Çempionlar Ligasında 6 gol vurmuş, 3 gol vurmuş Barry Town komandası 2 maç ərzində Şəmkir komandasının qapısından elə bu qədər top keçirməyə müvəffəq olur. Barry Town komandasının ən uğurlu mövsümü isə 96-97-ci illər mövsümündə olub. O bax UEFA kubokluğunda yarışlarda UEL təmsilçisi Latviyanın Dinaburg və Macaristanın Vaşaş kollektivlərini mübarizədə analoji hücumlardan biri. İndi qonaqlar hücumu dəf edərək asta-asta əks hücuma keçirlər və indi Mehman Yunusovdan keçə bilmir. Daha bir hücum bu futbolçular arasında qeyri-gentleman davranış Mehman Yunusovla qonaqların 8 nömrəli səhv etmirəmsə, bu Jonathan Frank idi. Azər Məmmədov Mahmud Qurbanov hələ də top Mahmud Qurbanovdadır. Ötürmək lazımdır, əlbəttə topu bu qədər saxlamağın mənası yoxdur. Top yenidən Mahmud Qurbanova tərəf gəlir, o topu cərmə meydançasına ötürür, cərmə meydançasına topa yiyələnmiş futbolçumuz isə onu geriyə ötürməyə üstünlük verir, halbuki irəliyə getmək imkanı var idi. Və beləliklə növbəti bir uğursuz hücum. Azər Məmmədov, İsmail Məmmədov, İsmail Məmmədov özü cərmə meydançasına daxil olmağa səy göstərdi, bunu bacarmadı, top meydandan çıxır futbolçularımız, altdan topu ona daxil edirlər. Azər Məmmədov, Xaliq Mərdanov, bəli bu ötürmələrdən sonra neçənci dəfə artıq ünvanı əvvəldən bəlli olan bu ötürmələri UEL futbolçuları asanlıqla dəf edirlər. Bu hücum isə təhlükəli ola bilər. Zərbə o qədər də güclü alınmasa da hər halda Hüseyin Məhəmmədov topu tutmaq üçün yerə yıxılmalı oldu. Etimad Qurbanov İsmail Məmmədovla oynayır. Top meydanın mərkəzinə tərəf ötürülür. Xaliq Mərdanova tərəf. Maçın başa çatmasına 5 dəqiqə qalır. Qonaqlar, bu müdafiəçilərin də kimsə burada əllə oynayır, qayda pozulur. Şəmkir komandası isə qitə miqyaslı yarışlara UEFA kuboku uğrunda turnirdə iştirakla başlayıb. Komandamız ilk dəfə olaraq Ukraynanın Krivoy Rog şəhərinin Krivbas kollektivi ilə qarşılaşmışdı və xatirinizdədir də futbolçularımız həmin görüşlərin hər ikisində məqlubiyyətə uğramışdı. Səfərdə 0-3, Bakıda isə 0-2. Komandamızın hücumu davam edir. İndi topu cərmə meydançasının daxilində idi. Top cərmə meydançasının daxilində futbolçularımızda idi, ancaq qapçı meydançasına topu ötürməkdə futbolçumuz ləngidi. Qazancımız isə küncdən zərbə vurmaq, hüququ əldə etmək oldu. Qonaqların qapçısı heç bir çətinlik çəkmədən təhlükəni sovuşdurdu. Top indi qonaqlardadır. Michael Flip
o topu bir kadar geriye götürür ve Paris Saint-Germain komandası futbolcular fikir verirse topu birbirlerine çok dengi götürürler. Şimdi bu uzun ötürme bir kadar geride kaldı. Lakin burada daha doğrusu İsmail Mehmetov'un indi faallığını kaydetmek lazım idi bu hücumun karşısını almakta. Şimdi zerbe vurmak vardı. Müdafiyeçi özünü yetirdi ve vurulan zerbenin karşısını aldı. Bununla böyle top futbolcularımızdadır. Halik Merdanov, Mahmut Kurbanov'la oynuyor. Halik Merdanov. Onun ötürmesi ünvanına çatmır. Lakin Halik Kurbanov geri çekilip topu rakibinden alır. Azer Mehmetov'la oynuyor. Top hücumun sağ cinahına ötürülür. İndi cermi meydançasına gelir. Müdafiyeçiler topu cermi meydançasından uzaklaştırsalar da Şemkir futbolcular topa nezaret etmekte devam edirler. Mahmut Kurbanov topu bir kadar geriye ötürür. Azer Mehmetov. Futbolcularımız sanki cermi meydançasına yakınlaşanda ne edeceklerini bilmir. Tentiyir. Ötürmelerde de geri dakiklik. Ele buradan başlayır. Ve reportajımızda biz defalarla kaydettiğimiz bir faktı döne döne tekrarlamaya borçluyuz ki futbolcularımız kapıya zerbe vurmaya bugün hiç bir imkan tapmadılar. Mahmut Kurbanov'un indi uzak mesafeden zerbesi geri dakik alınır. Elbette böyle zerbeleri görüşün evvelinden vurmak lazım idi. Uzak mesafeden de olsa, gayri dakik de olsa herhalde kapıya zerbe vuruldukça diğer futbolcularda da özüne inam artır ve hücumların bir növ keserliğine bu müsbet təsir gösterir. Top konaklardadır. 10 numaralı futbolcu indi. Onu çok tehlikeli zerbeydi. Oldukça tehlikeli zerbeydi ve eğer bir kadar da zerbe dakik alınsaydı konaklar doğma divarlar arasındaki hesabı Bakı'da da tekrar etmeye müvaffak olacaktılar. Komandamızın ise heçeçe etmek ümidi gittikçe bu ümitte öyle zihir ve indi maçın bitimine təxminən 2 dəqiqə vaxt kalır. Hesab 1-0 Barry Town komandasının xeyrinədir. Meydanın mərkəzini istiqamətlənən bu ötürməyə futbolcularımız yələnirlər. Azər Məmmədovdur. Mehman Yunusovla oynayır. Mahmut Kurbanov indi topu komanda yoldaşından kabul edir. Cermi meydançasına daxil olur. Yok, Mahmut Kurbanov cermi meydançasına topa yiyelənsə de onu nə qapıya zərbə indirə bildi, nə də komanda yoldaşını ötürə bildi. Ehtiyat hakim isə görüşün əsas vaxtına 3 dəqiqə əlavə edir. Komandamızın məğlubiyyətdən xilas olması üçün ehtiyatında cəmi indi 3 dəqiqə vaxt var. Bəli, hörmətli tamaşaçılar, bir vaxtlar Gəncənin Kəfəz komandası Polşanın çempionu LKS futbolcularını qəbul edərkən əgər ona qalib gəlsəydi, onu mübarizədən kənarlaşdıra bilsəydi, o zaman növbəti mərhələdə Manchester United ilə görüşəcəkdi. O vaxt futbol azarkeşlərimizin bu arzusu gerçəkləşmədi. Intertoto kubokunda əgər İnkaraz komandasını Bakı fəhləsi klubu mübarizədən kənarlaşdıra bilsəydi, növbəti mərhələdə Almanya'nın Werder komandası ilə görüşəcəkdi. O vaxt bu da bizlərə müəssər olmadı. Ötən il Hit Gorica komandası ilə qarşılaşan Neftçi, əgər ona qalib gəlsəydi və Neftçi ona qalib gəlməyə çox yaxın idi. Bakıda 1-0 hesabı ilə qalib gələn həmyerlərimiz səfərdə görüşün son dəqiqələrinə qədər
heç-heçə ilə gəlmişdilər. 1-1 lakin son dəqiqədə 2 top buraxaraq məqlubiyyətə uğramışdı. Və əgər Neftçi qalib gəlsəydi, o zaman İtaliyanın Roma komandasını qəbul edəcəkdi. Yəni onunla qarşılaşacaqdı. Bütün bunlar bizlərə müəssər olmadı. Və növbəti dəfə Şəmkir bizim murazımızı gözümüzdə qoydu. Porto komandasını Bakıya gətirə bilmədi. Bu yöndə məlumatımı davam etdirərək yalnız Qarabağ komandası Intertoto Kuboku, Intertoto yarışlarında İsrailin Maccabi kollektivinə qalib gəldikdən sonra böyük beşlikdən biri Fransa təmsilçisi Montpellier-ni Bakıya gətirə bilmişdi. Nə isə futbol kədəri ilə də gözəldir hər halda. Biz ümid edirik ki, dünyanın sonu deyil, axırı deyil. Klub komandalarımız bu məqlubiyyətlərdən özləri üçün nəticə çıxaracaq və gələcəkdə belə nüfuzlu yarışlara daha ciddi münasibət bəsləyəcək və bizi qazandığı layiqli qələbələrlə, göstərdiyi məzmunlu oyunlarla sevindirəcəklər. Hər halda qarşıda Neftçinin və Şəfanın ifasında biz Bakıda 2 maç izləyə biləcəyik. Ümid edirik ki, Neftçi ilə Şəfa heç olmasa ümidlərimizi doğrulacaq, ən azı klub komandalarının reyting cədvəlinə xal yazmaq baxımından. İsmail Məmmədovun indi cərimə meydançasına bu ötürməsi də dəqiq alınmadı. Beləliklə, hakim görüşün başa çatdığını bildirir. Hörmətli tamaşaçılar, lider TV-nin canlı efirində bununla da reportajımızı başa çatdırırıq. Şəmkir Çempionlar Liqasının birinci kvalifikasiya mərhələsinin cavab görüşündə Barry Town komandasına 0-1 hesabı ilə məğlub olaraq yarışların növbəti mərhələsinə çıxa bilmir. Bununla da mübarizəni dayandırır. Reportajımızı başa çatdırırıq. Reportajın rejissoru Mehman Mürsəlov. Həmsöhbətiniz isə mən Rövşən Binnətli idi. Sağ olun, gələn görüşlərə dək.